Mərkəzi Elmi Kitabxanada Folklor İnstitutunun təşkilatçılığı ilə Folklorda Metaforik Düşüncənin Sematikası mövzusunda Respublika Elmi Konfransı keçirilib. Tədbiri giriş sözü ilə açan Folklor İnstitutunun direktoru Akademik Muxtar İmanov qeyd edib ki, konfransın həsr olunduğu mövzu müasir folklorşünaslığın olduqca aktual istiqamətlərindən birini təşkil edir. Mövzunun aktuallığı ilk növbədə onunla şərtlənir ki, folklorun metaforik düşüncə kontekstində araşdırılması ona bütöv bir sosial-mədəni təsisat kimi daha sistemli yanaşmanı təmin etmiş olur. Atalar sözləri, tapmacalar, nağıl və lətifələr əslində gerçəkliyin metaforik simvolik təzahürü kimi özündə dərin məna qatlarını ifadə edir. Həmin mənaların araşdırılması folklora metaforik düşüncə kontekstində yanaşma əsasında mümkündür. Azərbaycan Dövlət Neft və Sənaye Universiteti kafedra müdürü filologiya üzrə elmlər doktoru professor Rüstəm Kamal Kitabi Dədə Qorqud eposunda nit janrları və ritual davranışın sematikası mövzusunda çıxış edərək vurğulayıb ki, Kitabi Dədə Qorqud bütövlükdə ilkin janrlardan yaranmış, müvafiq etnik ənənədə mövcud olmuş mürəkkəb nitq etiket janrıdır. Tədbirdə Fəlsəfə İnstitutunun İdrak Nəzəriyyəsi şöbəsinin müdürü, fəlsəfə üzrə elmlər doktoru professor Füzuli Qurbanov folklorda metaforik düşüncəyə fəlsəfi yanaşma, Bakı Dövlət Universitetinin Azərbaycan Şifahi Xalq Ədəbiyyatı kafedrasının dosenti, filologiya üzrə fəlsəfə doktoru Kəmalə İslamzadə folklorda qocaların öldürülməsi, Akademiyanın Folklor İnstitutunun mifologiya şöbəsinin aparıcı elmi işçisi, filologiya üzrə fəlsəfə doktoru dosent Şakir Albalıyev metaforik düşüncə xalq ruhunun edicə faktoru kimi adlı məruzələri ilə çıxış ediblər. Mövzunun aktuallığını, Azərbaycan folklorunun öyrənilməsi baxımından əhəmiyyətini, bu istiqamətdə tədqiqatların davam etdirilmə zərurətini qeyd ediblər. Sonda məruzələr ətrafında geniş fikir mübadiləsi aparılıb, suallar cavablandırılıb. Kəmalə Abbasova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.